Ümumən də indi elm, yəni belə ümumən dəlillərə əsasən elm daha əsasdır. İmam Əhməd deyir ki, mən yəni niyyəti yaxşı olan adam üçün elmə bərabər olan başqa bir şey bilmirəm. Məsələn, Allah təala yəni haqqı ilə qorxanları alimlər adlandırıb. Çünki elm sayəsində insan yəni yenə qayıdır qəlbə, tövhid qəlbə. Yəni ola bilər vuruşur, amma qəlbdə o şeylər yoxdur. Amma alim nə qədər çox mütaliə elədikcə, oxuduqca Allahın adlarını, sifətlərini, cənnət, cəhənnəm, oradakı hallar. Ona görə yəni alim daha üstündür. Hətta görsən elmli it, elmli it elmsiz itdən üstündür. Ki öyrədilən elmli itin gətirdiyin yemək olar ovda. Amma öyrədilməyən ov üçün öyrədilməyən yəni itin gətirdiyin yemək olmaz. İt itdən üstündür. Öyrədildiyinə görə. Və başqa dəstə var, yalnız ki, alimlər Peyğəmbərlərin varisləridir. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, alimin abidə üstünlüyü mənim sizdən ən aşağı olana olan üstünlüyü kimidir. Və həmçinin alimlər yəni ulduzlar kimidir, yəni necə ki, ulduzlarla insanlar yol təyin edirdilər. Alimlər səbəbi ilə insanlar axirət yolunu, xoşbəxtlik yollarını yəni olan vasitəsi ilə görürlər. Və həmçinin hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, yəni mələklər, səma əhli, yer əhli, hətta sudakı balıq belə insanlara xeyir öyrədənə Allahdan bağışlanma istiğfar edir. Alim üçün. Çünki alimlər insanları Allaha tərəf yönəldirlər. Haramı, halalı çatdırırlar. Ona görə İbn-i Qeymlə gələk, yəni düşmənin boğazına oxu çatdırmaqdansa, yəni bu Qur'an, sünnənin dəlillərini çatdırmaq mənim üçün daha sevimlidir. Belə bir, yəni buna yaxın bir sözdür. Və həmçinin başqa hədisi var ki, yəni elm tələbəsindən, elm öyrənəndən razı olaraq mələklər qanadlarının onun yolunu açırlar. Və Allah Təalanın yer üzərində mələkləri var ki, zikir məclislərini axtarırlar, hansı ki, elm, zikir məclisləri, Allah yad edilən məclislər. Və tapanda bir-birini çağırırlar, deyirlər, gəlin ehtiyacınıza. Və həmçinin Allah Təala Quranda buyurur ki, يَرْفَعِلَّهُ الَّذِينَ آمَنُوا مِنْكُمْ وَالَّذِينَ اُوتُوا الْعِلْمَ دَرَجَاتٍ Allah sizdən İman gətirənləri və ilim verilənləri dərəcələri ilə yüksəldir. İman gətirən, yəni ilim verilənlər də iman gətirənlərdir. Amma xüsusi olaraq Allah da onları qeyd edir ki, ilim verilənlər. Ona görə ilim üstündür. İnsan, ona görə İbn-i Qeymdir ki, insan, yəni Quranda insanın pislənməsi cahilliyinə görədir. Təriflənməsi amma ilmə görədir. İlm səbəbi ilə təriflənməsi. Amma pislənməsi cahillik səbəbi iləndir. Kərbəla hadisəsində Muaviyə rədiyallahu anh küfən əmir olurdu o vaxtda. Muaviyə? İşte onu şey edirlər də yəni. Muaviyə? Yox, Muaviyə. Yezid olar. Yezid xəlifə idi, onu da. Küfən. Yox, ümumiyyətlə xəlifə idi. Müsəlmanlar. Hə. Muaviyə artıq dünyasını dəyişmişdi. Yezid Şamdaydı, xəlifə idi Şamdaydı. Amma onun əmiri olmurdu, yəni onu amma günahkandırlar o işte. Yox, öldürmək əmri olmur. İndi səbəb, ola bilər səbəb kimi olsa da, ki, qoşun göndərib, qarşısına çıxsın, yəni İraqa, Kufəyə tərəf getməyə mani olsun deyə, amma öldürmə əmri verməyib. Ümumiyyətlə, Yezid haqqında İbn Teymiyyə rəhməhullah deyir ki, nə xüsusi olaraq sevmirik, nə də ki, lənət eləmirik. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə deyir ki, İstanbula, yəni Konstantinopola, İstanbula birinci hücum edən qoşun
bağışlanıb. Və qoşunun da əmiri Yezid olur. Birinci hücum edən qoşunun əmiri Yezid olur, da Muaviyyənin dövründə olur. Ona görə ki, xüsusi sevmirlik nədir ki, yəni lənətdənmirlikdir. Şuan qulaq.